Salam, hörmətli qonaq Ləzərimiz. Bu gün Mənsiməxan Asızqəsəbəsində yeni tikən 6 nömrəli məktəbin yanında qoşa daşla tikili, mərtəbə arası malat beton 2 sot, 3 torpaq sahəsi üzərində inşa olunmuş, yəni 2 sot yarım yaxın torpaq sahəsi üzərində inşa olunmuş 2 mərtəbəli evimizi mən sizə tanış edirəm. Gördüyünüz həyətinin sahəsi tam ədtaşla döşərilib. Bax, belə bir gözəl bir tam ədtaşdır. Burdan mərkəzi Mərkəz xanımızın trapnıkin burada mövcuddur burada. Onu göstəribsə, darabacısıdır burada. Burda həyətində sol tərəfindən gördüyünüz kimi ağac güləşimiz əlavə torpaq sahə saxlanılıb. Stadion sağ tərəfindən yatamədən çıxarıb ağac güləş verir. Bilirsiniz, həyətində yəni alazın üstünə asılıdır və hətta burda manqalla bir setka düzəldə bilərsiniz. Yəni yenə dedim, alazın üstünə asılıdır. Fasadı tarsovka emusiyadır. Öz, öz gördüyünüz tarsovkasını çox qatı vurublar. Yəni nazik vurmublar, çox qatı vurublar. Burası həyət yanı sahəsidir. Hətta rəhləsinə 3-4 dənə maşın rahat daxil olur. Burdan padvalıdır. Kombi sistemi də elektrik sistemi də qazna kimi çəkilib, hazır vəziyyətdədir. İndi isə mən sizi evimizin içə tanıdım. Qiymət çox sərfəli bir qiymətə satışa çıxır. 80.000 manata satışa çıxıb evimiz. Real alacağın sözsüz ki, endirim olunacaq. Evimiz sağda 2-ci mərtəbəyə qalxan pletçandır. Solda bizim qonaq otağımızdır və mətbəximizdir. Eləni də ətraflı hərsinə mən sizi tanış edəcəm. Burda koridorunuz gördüyünüz kimi kombi sistemi seçilib, elektrik və rozetkalar budur mövcuddur və burdadakı yəni elektrik qarislar burda mövcuddur. 1 nömrədə evimizin qonaq otağına mən tanış oldum. Bax belə bir qonaq otağıdır. Çoxsüz ki, evimizi gözəl endirib olunacaq bir də xatırladıbsa. Aboylarla, bu aboylarda hətta artıq bax belə bir gözəl bir qonaq otağıdır. İşıq yanmasa belə evimiz gördüyünüz kimi işıqlıdır. Burda TV və elektrik xətləri çəkilib, hazır vəziyyətdədir qaplar da bahalı qaplardı, maşın krasikasından təsirs olmuş qaplardı, onu xatırladım sizə. Burda isə birinci mərtəbədə yerləşən sanitariya qovşağıdır. Düzdür, əşyaların çox olduğunu tam izah edə bilmirəm ki, e, moykadır, duş qovadı, oyuntazın yeri hardadır. Bu isə evimizin mətbəxidir. Mətbəxənə məhsanış edim. Mətbəxə pəncərəsində xatırladım ki, birbaşı öz həyətinə baxır. Gördüyünüz kimi işıq yanmasa belə evimiz yetərincə işıqlıdır. Burada mətbəx mebeli yolundan savay, 60 sm mətbəx mebeli yolundan savay. Yəni rahatlıqla burada sağ tərəfində stol suvu və rahatlıqla nahar etmək olar. Divarla məsafəsi 1 metrdən çoxdur. Onu xatırladım sizə. İndi isə ikinci mərtəbəsindən məni tanış edəcəyəm. Burada xatırladım ki, priyekanlar da laklıdır, dolğusudur, hamısı tam-tamına tam vurulub veriləcək. Abyolar da hamısı, yolan abiyoların 10dı xatırladımsa. Sənədləri bir başa, naturalı qaydada alıq-satqıdı, çıxarışdı, tikin təyinatı da kubçalıdır. İpoteka ilə də əldə edə bilərsiz, onu xatırladım. Əgər banksa e, pul ayırıbsa, evimizi ipoteka ilə də əldə edə bilərsiniz. Solda balkon açan qapıdır. 1 2 3 3dən otaqdır və sağda isə yenə yəni, əlavələr var. Sanitari qoşşağıdır. 1-ci növbədə bu otağımızı mən sizə tanış edim. Bax, belə bir gözəl bir otaqdır. Yəni xatırladım, işıq yanmasa da evimizdə işıqıdır. Pəncərələr şəbəkə pəncərədir. Avtobus xəttindən məsafəsi 100-120 metr məsafədədir. Yeni tikilən 6 nömrəli məktəb düz yanındadır. Onu xatırladım bir daha. Burası evimizin sanitari qoşşağıdır. Burada da moyxanın yeridir surkan yeridir, oğultazın yeridir, duşun yeridir. Bular hamısı tam hazırladı. Çəkilib. Kafe lər, zövlü kafe lərdir. Bura isə evimizin ikinci mərtəbəsində yerləşən ikinci yataq otağıdır. Evimiz həqiqətən də çox gözəl tikilib. Qoşadaşla pəncərədən qalanlara baxdıqda belə görsənər ki, burada qoşadaşla tikilib. Bütün otaqlarda olduğu kimi kombi sistem TV və TV vericidir. Kədə çəkilib. Əlavə olaraq kondisioner üçün elektrik xətti də buraxılıb. Bunu xatırladımsa. Və sonuncu yataq otağına mən sizi tanış edirəm. Bu pres sonuncu yataq otağıdır. Ümumiyyətlə evimiz 140-150 kvadratdır. Onu xatırladım sizə. Bax belə bir yataq otağıdır. Bütün pəncərələr qarşısı açıqdır. Və buradan balkonuna da mən sizi tanış edim bə yuxarısının son nöqtə olunacaq kimi vurulub. Onu da xatırladım. Sizə izələ solunub. Burdan həyətiyə əsaslı məhsul tanış edin. Bax, belə bir gözəl bir həyətiyə ansayisi mövcuddur. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı bir də bəyənmə unutmayın. Yeni satışa çıxan evlərdən birincilə nə qədər siz tanış ola biləsiz. Ətraflı məlumat üçün zənh ola bilərsiniz. Satışda ümumiyyətlə bizdə ucuzdan, bahadan evlər mövcuddur. Kreditlə də əldə edə biləcəyiniz evlər də mövcuddur.